Niyə biri 3 rəqəmli, digəri isə 1 rəqəmli olmur? Cəmi 2500 olan iki natural ədəddən birinin sonuna 7 rəqəmini əlavə edib, digərinin sonundan 6 rəqəmini sildikdə alınan ədədlər bərabər olar. Həmin natural ədədlərdən kiçiyinin rəqəmləri cəmini tapın. Deməli, burada nə edəcəyik? 2 dənə ədəd var və bu ədədlərin rəqəmləri arasındakı fərq 2 rəqəm olacaq. Bunun səbəbi nədir? Birinin sonundan 6 rəqəmini silmişik, digərinin sonuna 7 əlavə eləmişik və bu ədədlər bərabərləşib. Deməli, 6-nı silmişəm və 7-ni əlavə eləmişəm. Bundan sonra bu ədədlər bərabərləşibsə, deməli, bunların 2 rəqəm fərqi var. Və buradan hansı qənaətə gəlirik? Ədədlərimizin biri A, B, C, D, yəni 4 rəqəmli olsa, digəri X, Y 2 rəqəmli olacaq. Qeyd elədik ki, 2 rəqəm fərqi var. Bəs burada niyə biri 3 rəqəmli, digəri isə 1 rəqəmli olmur? Ona görə ki, 3 rəqəmli və 1 rəqəmli ədədlərin ən böyükləri 999 və 9-u götürsək belə cəm yenə 2500 olmur. Və yaxud da ki, belə bir şey də deyə bilərik ki, biri 5 rəqəmli, digəri niyə 3 rəqəmli olmur? Belə halda da, yəni 10.000-dən böyük ədədlər alır ki, bunların da cəmi 2500 olmaz. Deməli, ədədlərimizin biri 4 rəqəmli, digəri isə 2 rəqəmli olacaq. İndi digər hissəyə baxırıq. Birinin sonuna 7 rəqəmini əlavə elədik, digərinin sonundan isə 6-nı sildik. Bu ədədlər bir-birinə bərabərləşdi. Yəni, burada qeyd elədiyimiz A, B, C və X, Y 7 hissəsi bir-birinə bərabərdir. Bundan sonra ədədləri bu formada yaza bilərik. Demək, birinci ədədimiz A, B, 7, 6. Çünki sondan 6 rəqəmini silmişəm, sonuncusu 6-dır. 7 rəqəmini əlavə etmişəm, bərabərləşib. Deməli, C-nin də yerində 7 rəqəmi olacaq. Digər ədədimiz isə A, B ədədidir. Bu iki ədədin cəmi bizə 2500 verir. 6-nın üstünə B-ni əlavə edib 0 almışıqsa, onda B 4-ə bərabərdir. B 4-ə bərabərdir. 6 üstəgəl 4, 0, 1 yadda. 7-nin üstünə A-nı əlavə edib 0 almışıqsa, onda A 2-yə bərabərdir. Çünki 1 də yaddadır. A-nı da təyin elədik ki, 2-yə bərabərdir. Ədədlərimiz A, B, 7, 6 bərabər olacaq 2476-ya, AB ədədi isə bərabər olacaq 24-ə. Həmin natural ədədlərdən kiçiyinin rəqəmləri cəmini tapmaq lazımdır. Bu da olacaq 2 üstə gəlinsin 4 bərabərdir 6.